İyulun 12'sində Tovuzda baş veren hadiseler fonunda ülkede siyasi fəallıq arttı ve Azerbaycan'ın Qarabağ siyasetini, onun necə olması gerektiğini Xarici İşlər Nazirliyi deyil, meydana toplaşan xalq gösterdi. Nəticədə isə illərdə aparılan uğursuz Qarabağ siyasetinin müəlliflərindən biri olan Elmar Məmmədyarov vəzifədən uzaqlaşdırıldı və onun yerinə Təhsil Naziri Ceyhun Bayramov təyin olundu. Hansı ki bu təyinatın özü də ölkədə bir çox suallar doğurdu. Ən əsas sual da budur ki, ölkədə layiqli diplomat yoxdur ki, dövlətin xarici siyasət kimi əhəmiyyətli sahəsi Təhsil Nazirinə həvalə olundu. Bu və digər məsələlərlə əlaqədar Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlalovun müsahibəsini sizin diqqətinizə çatdırırıq. Dəfələrlə Sərdar Əbər Cəlaloğlu tərəfindən mətbuatda qaldırılan bir problem Xarici İşlər Nazirinin vəzifədən uzaqlaşdırılması məsələsi reallaşdı. Lakin nə qədər gözləniləz olsa da onu Təhsil Naziri Ceyhun Bayramov əvəz etdi. İlk olaraq bu təyinatla bağlı Sərdar Cəlaloğlunun fikirlərini öyrəndik. Sərdar Cəlaloğlunun fikrincə, dövlət məmurlarının dövlətin və xalqın qarşısındakı əvvəlki xidmətlərinə görə ya yeri dəyişdirilməlidir, ya da irəli çəkilməlidir. Əgər biz Ceyhun Bayramovun təhsil naziri işləyərkən əldə etdiyi dırnaqarası nailiyyətlərinə baxsa, görəcəyik ki, o təhsil naziri olarkən Azərbaycanda qəbul imtihanlarındakı keçid balının 300-dən 100-ə düşməsinə baxmayaraq, ali məktəblərdə yerlərin böyük əksəriyyəti yarımçıq qalıb. Qəbul planı isə dolmayıb. Bu o deməkdir ki, onun rəhbərlik etdiyi dövrdə təhsil sistemi çökür. İkincisi, onun təhsil naziri olduğu dövrdə Azərbaycan məktəblərində ağla gəlməyən cinayətlərdən tutmuş, özünü öldürməyə qədər murdar hadisələrə də rast gəlindi. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin illik hesabatına əsasən Azərbaycan məktəbləri arasında 30% uşaq narkotik maddə qəbul edir. Yəni bunun özü də təhsil sistemində nə qədər qüsurlu bir iş gördüyündən xəbər verir. Eləcə də təhsil sistemində korrupsiya, rüşvət baş alıb gedir. Həmçinin seçki saxtakarlığında müəllimlərdən geniş istifadə olundu. Son seçkilərdə biz prezidentin iradəsinə zidd olaraq necə saxtalaşdırılmalar aparıldığını da gördük. Bu müəllimlərin mənəvi vəziyyətindən xəbər verir. Yəni müəllimlər saxtakar və rüşvətxordur. Bunun da rəhbəri Ceyhun Bayramovdur. Sərdar Cəlaloğlu onu da əlavə etdi ki, Ceyhun Bayramov təhsil naziri olduğu vaxtda dövlətimiz üçün çox təhlükəli işlər də görüb. Onun birincisi budur ki, Azərbaycan Konstitusiyasına, prezidentin dil haqqında sərəncamlarına zidd olaraq 160 min uşaq rus dilində təhsilə cəlb edilib. Konstitusiyaya zidd olaraq rus dilində təhsil təşkil edildi. 400-dən çox rus məktəb və rus sektoru açıldı. Halbuki bu Azərbaycan Konstitusiyasına ziddir. Rusiyaya birbaşa xidmət etməkdir. Rus başların yetişdirilməsi deməkdir. Rus dilini bilmək başqa şeydir. Rus dilində təhsil başqa. Çünki təhsil düşüncənin formasını müəyyənləşdirir. Hansısa bir hicablı xanım tərcüməçi ola bilər. Amma ingilisində təhsil alsa, o heç vaxt örtünməz. Çünki hansı xalqın dilində təhsil alırsansa, o xalqın mədəniyyəti, tarixi, adət-ənənəsi ona oxutdurulur və o adam təhsil aldığı xalqın təəssüf keşinə çevrilir. Ona görə də bu qərar Azərbaycanda 160 min, 200 min rusbaş uşağın yetişdirməsinə xidmət edir. Yəni bu, açıq şəkildə Rusiyaya xidmət etmək deməkdir. Sərdar Cəlaloğlu qeyd edir ki, Ceyhun Bayramovun vaxtında bir məktəb dəftəri bıraxdılar. Üzərində Nizami Gəncəvinin şəklinin altında yazılmışdı ki, o fars şairidir. Hətta farslar bugün Nizamini özlərinin şairi eləməyə o qədər də cəsarət etmirlər. Bayramovun vaxtında isə bu oldu. Sonra da dedilər ki, səhv olub. Amma faktik olaraq 1 milyona yaxın dəftər bıraxılmışdı. Nizami Gəncəvinin şəkli ortada da fars şairi. İkinci bir təhlükə. Tarix kitablarında bir xəritə salmışlar. Azərbaycanın bütün ərazisi Böyük Ermənistanın ərazisi kimi təqdim edilmişdi. Yenə dedilər ki, səhv olub. Üçüncü təhlükəli iş bir dərsliyin üzərində Ermənistan bayrağının simvolları, üç rəngli Ermənistan bayrağı verildi. Etiraz olundu. Dedilər ki, səhv olub. Eləcə də təhsil sistemində hicaba qarşı qadağalar, dini işlərə qarışmaq və s. İndi əgər Məmmədyarov Rusiyanın casusu idisə, gizlin fəaliyyət göstərirdisə, Təhsil Naziri açıq şəkildə Rusiyanın buradakı maraqlarını müdafiə edəcək. Sabah bu Xarici İşlər Naziri Azərbaycan səfirliyinin üzərində erməni bayrağı asacaq. Soruşsan deyəcək, səhv olub.
Ceyhun Bayramovun bu vəzifəyə təyinatı Rusiyanın Dabrosu ilə baş tutması fikrinə Sərdar Cəlloğlu belə cavab verdi. Əlbəttə, Rusiyanın Dabrosu ilə verilib. Bu adam Rusiyanın siyasətini həyata keçirəcək. Azərbaycan xalqına heç bir aidiyyət olmayacaq. Dövlət Təhlükəsizlik Xidməti onun təhsil nazirində olduğu vaxtda oradakı korrupsiyanın vəziyyətini aşkarlamayana qədər biz bu adamın salamat adam olduğunu hesab edə bilmərik. Biz dəfələrlə demişik ki, təhsil nazirində mütləq yoxlamalar getməli, oradakı korrupsiya aşkar olunmalıdır. Yəni, o bir təhsil naziri kimi Azərbaycana bundan artıq nə ziyan verə bilər? Tələbələrin təhsil səviyyəsi düşüb sıfıra, müəllimlərin mənəvi vəziyyəti göz qabağındadır. Eləcə də açıq halda Rus və ermənilərin maraqlarını ifadə edən çoxlu addımlar atıb. Hamısı da dırnaq arası təsadüf oldu, yanlış oldu. Sən dərsliyi bıraxırsan. Erməni Azərbaycan ərazisini böyük Ermənistana daxil etmir. Sən Azərbaycan ərazisini daxil edirsən ora. Ermənistan öz kitablarında bunu etmir. Azərbaycanda mənə bir kitab göstərin ki, Azərbaycan bayrağının rəmzlərinə uyğun rənglənib. Azərbaycanda kitab bıraxırsan. Erməni bayrağının rəmzlərinə uyğun. Yəni bu dərəcədə ola bilməz ki, biz deyək, bu təsadüfdür. Bunlar təsadüf deyil. Açıq-açığına Ermənin usul maraqlarını təhsil sistemində müdafiə edən adamlardır. Sərdar Cəlloğlunun fikirlərinə görə bunun da başında Bayramov durub. İndi onu qoyublar Xarici İşlər Naziri. Əvvəla təyinatlar bilavasitə prezidentin səlahiyyətlərinə daxildir. Biz buna müdaxilə edə bilmərik. Sadəcə olaraq bu adamın əvvəlki fəaliyyətinə qiymət verə bilərik ki, Məmməd Yarov casus kimi fəaliyyət göstərirdisə, amma dediyim kimi bu adam casus kimi işləmir. Onunla fərqli olaraq açıq-aşkar təhsil naziri olarkən Rusiyanın Azərbaycanda gələcək tərəfdarları ordusunu yaratmaqla məşğul olub. Azərbaycanda rus dili təhsil sistemi yaradıb. Konstitusiyaya, milli maraqlarımıza, strateji inkişafımıza zidd olaraq dünyada ruslar özləri ingilisində danışır. Rusiyada başqa heç bir xalqın dilində məktəb yoxdur. Orada yüz minlərlə Azərbaycanlı oxuyur. Onlar üçün heç bir institut da təşkil olunmayıb. O halda nəyə görə Azərbaycanda rus dilində institut olmalıdır, rus dilində məktəblər olmalıdır, rus sektoru olmalıdır, hətta açıq-açığına. Baxmayaraq, 1956-cı ildə Azərbaycanda rus dili dövlət dili elan olunub və o vaxtdan Azərbaycanda demək olar ki, əsas təhsil məsələləri Azərbaycan dilində olub. Bu adam gələndən sonra Azərbaycan təhsil sistemini təzədən Rusiyanın təhsil sisteminə uyğunlaşdırıb. Sərdar Cəlloğlu bildirir ki, bizim gözümüz onun üstündə olmalıdır. Bu adam Azərbaycan üçün çox təhlükəli işlər görəcək. Çox təhlükəli. İlham Əliyevdən çox Putinin tapşırıqlarını yerinə yetirəcək. Həqiqətənmi, Qarabağ probleminin həllinin illərlə yubadılmasında Elmar Məmmədyarovun bir fərd və nazir olaraq yaratma siyasi diplomatik fəaliyyətinin ciddi rol oynaması ilə bağlı Sərdar Cəlloğlunun belə bir münasibəti olub ki, Tovuza hücum və indi gedən proseslər göstərdi ki, Azərbaycan hökumətinin Qarabağı azad etmək fikri yoxdur. Baxmayaraq ki, cəmiyyət, generallar, alimlər, cəmiyyətin görkəmli adamları, siyasi partiyalar, hətta Türkiyənin ictimaiyyəti, deputatları Qarabağı qaytarmaq üçün Azərbaycana istiqamət göstərirlər ki, bunlar Tovuzdan girib, sən gir öz torpağını qaytar. Azərbaycan hökuməti inadlı şəkildə Qarabağda hərbi əməliyyat keçirmədi. Niyə? Bunu istəmirlər. Hətta bizim özümüzün, hökumətin verdiyi məlumatdır. Ermənilər Qarabağdan qoşunları gətirib yığıb Tovuza. Bax, Ermənistan o qədər Qarabağdan arxayındır. Özü deyir, Azərbaycan hökuməti rəsmi məlumat verdi ki, adamları olmadığına görə qoşunları Qarabağdan gətiriblər Tovuza. Gör, bu nə qədər arxayındır ki, Qarabağı azad etmək üçün Azərbaycan hökuməti heç bir hücum etməyəcək. Ermənilərə də problem yaratmayacaq. Bu nə deməkdir? Axırda da prezident deyir ki, heç kim bizə deyə bilməz ki, hara getmək lazımdır, hara hücum etmək lazımdır. Bunların təsəllisi odur ki, biz Tovuzdan torpaq vermədik. Bu nə sözdür? Azərbaycan 20% 40 ildə ermənilərin əlindədir. Sən deyirsən ki, qələbə qazanmışıq. Hansı qələbədən söhbət gedə bilər? Ona görə də mən elə hesab edirəm ki, Azərbaycan hökumətinin Qarabağı azad etmək fikri yoxdur. Hətta bu münaqişədə dönüb Qarabağa tərəf baxmadı da. Sərdar Cəlloğlunun fikrincə,
Hökumət danışıqlar yolunu tutubsa, bu danışıqları ancaq Qarabağı vermək üçündür. Bilirsiniz, Madrid danışıqlarının şərti odur ki, Dağlıq Qarabağa referendum keçirilir. Orada yerli xalq hansı qərarı qəbul edirsə, onlar da hamısı ermənidir. Deyəcəklər ki, biz Ermənistana birləşmək istəyirik. Zaten onlar Azərbaycan vətəndaşı olmaqla bağlı olaraq Azərbaycana üsyan edirlər. 1988-ci ildə demografik proses dəyişdi. Orada Azərbaycanlı yoxdur. Dünyanın hər yerindən erməniləri ora gətirdilər. Məskunlaşdırdılar. Yəni bu problemin dinc yolla həlli Dağlıq Qarabağın ermənilərə verilməsindən başqa bir şeylə nəticələnə bilməz. İndi hökumət deyəcək, biz bu məsələni dinc yolla həll edəcəyik. Bu deməkdir ki, bu əraziləri ermənilərə verməyə hazırlaşırlar. Ancaq onu da bildirək ki, yeni nazir Ceyhun Bayramov mətbuata açıqlama verdi ki, Azərbaycan torpağının bir qarşı da ermənilərdə qalmayacaq. Bu açıqlamaya Sərdar Cəlloğlunun çox sərt bir münasibəti oldu. Ceyhun Bayramov müdafiə naziridir. Onu yalnız müdafiə naziri və ali başkomandan deyə bilər. Çünki bu müharibə yoluyla həll edilməlidir. Sən xarici işlər nazirisən. Necə deyə bilərsən torpaqları qaytaracaqsan? Sərdar Cəlloğlunun fikrincə Ceyhun Bayramov deyə bilərdi ki, biz heç vaxt danışıqlarda güzəşli mövqedə olmayacağıq. Biz danışıqları sıfırdan başlayacağıq. Biz danışıqlarda Madrid müddəalarla, Minsk qrubu həmsədirliyindən imtina edəcəyik. Əgər bu doğrudan da populist bir söhbət deyilsə, bunları deməliydi. Bu nə deməkdir? Sən Qarabağı necə qaytaracaqsan? Sən kimsən? Ali başkomandansan, müdafiə nazirisən, dövlət tərkəzi xidmətisən, sənin əlində silah mı var? Gedib müharibə mi edəcəksən? Sən Azərbaycanı təmsil edirsən. Cəmiyyətdə belə bir fikir formalaşıb ki, Elmar Məmmədiyarov dişsiz siyasət yürütdüyünə görə tənqid olunub. Sərdar Cəlloğlu isə bu məsələyə belə bir aydınlıq gətirdi. Elmar Məmmədiyarov dişsiz siyasət yürütmür. O, Rusiyanın agenti idi. Rusiyanın tapşırıqlarını yerinə yetirirdi. Dünən İlham Əliyevin özü də dedi ki, indi bizə məlumdur ki, Azərbaycan xarici ölkə səfirliyinin böyük əksəriyyəti agentlərdir. Hamısı cəlb olunub xarici ölkə agentliyi şəbəkələrinə, Azərbaycan xalqına deyil, xarici ölkələrə işləyirlər. Əziz tamaşaçılar, bunu mən demirəm. Prezidentin özü deyir, bunun da başında Elmar Məmmədiyarov durur. O səfirləri kim təyin edir? Elmar Məmmədiyarov. Yəni, xarici ölkədəki casus şəbəkəsidir. İndi Ceyhun Bayramov da təhsil naziri olanda Ruslara açıq-aşkar xidmət edibsə, indi də Rusiyanın Azərbaycandakı xarici işlər naziri olacaq. Putin nə deyəcək, onu da edəcək. Allah şükür deyirdi ki, mən ölənə qədər Putinə sədaqətliyəm. Bu da Putinə sədaqətli olacaq. Təhsil nazirində həyata keçirdiyi siyasəti, eləcə də xarici işlər nazirində həyata keçirəcək. Məsələn, bir də baxacağıq ki, Azərbaycan səfirliklərinin birində Ermənistan bayrağı dalğalanır. Soruşanda deyəcək ki, səhv olub. Biz çaşmışıq, o bayraq əvəzində bu bayrağı qoymuşuq. Və yaxud da danışıqlarda deyəcək ki, nəinki Dağlıq Qarabağ, hətta Naxçıvanda Tovuz da Ermənistan ərazisidir. Sonra da deyəcək ki, çaşdım. Çünki elədiyi şeylərə belə haqq qazandırır özünə. Və yaxud deyəcək ki, biz Farsdan dönməyik, biz millət deyilik. Üstü açılanda da deyəcək ki, mən səhv eləmişəm. Çaşmışam. Sərdar Cəlloğlunun fikrincə, İlham Əliyevin dediyi casus şəbəkəsi bundan sonra ləğv ediləcək. Yerinə açıq-aşkar şəkildə Rusiyanın maraqlarını ifadə edən nazirliyi görəcək. Yəni əvvəllər kimi üstü örtülü yox, Məmmədiyarov gizli edirdi bunu. Daha gizli yox, açıq-aşkar şəkildə Rusiyanın tapşırıqlarını yerinə yetirəcək. Maraqlıdır, bu illər ərzində Azərbaycan dövləti bir layiqli diplomat yetişdirmədi ki, Xarici İşlər Nazirinin rəhbəri postu keçmiş təhsil naziri Ceyhun Bayramova həvalə olunsun. Bununla bağlı Sərdar Cəlloğlu qeyd edir ki, Azərbaycanda kadr siyasəti yoxdur. Aşağı keyfiyyətli idarə etmə var. Belə idarə etmədə kadrlar şəxsi sədaqətə, qohumluğa, dostluğa, tanışlığa, müəyyən bir klana mənsub olmağa görə təyin olunur. Ona görə kadrların peşəkarlıq xüsusiyyəti, dövlət və xalq qarşısında xidmətləri, onun imkanları nəzərə alınmır. Bayramov deyir ki, mən bir qarış torpaq verməyəcəm. Təhsil naziri olduğum dövrdə bir dəfə ağzını açıb Qarabağ sözünü işlətmisən, bir dəfə Qarabağla bağlı mövqe ortalığı qoymusan, vətəndaşsan, nə olsun nazirsən? Təhsil naziri deyə bilməz ki, Qarabağ işğaldan azad edilməlidir. Orta məktəblərdə Qarabağla bağlı hansı iş aparmısan, hansı hərbi vətənpərvəri iş aparmısan, sənin bütün fəaliyyətin göz qabağında olub və fəaliyyətin dövründə nə qədər böyük nöqsanlar olduğunu Azərbaycanda hamı bilir. Demək olar ki, Azərbaycan təhsili iflasa uğrayıb. İndi də xarici siyasətin içinə düşür. Onsuz da xarici siyasət iflasa uğrayıb. İndi bu adam
başka şeyi de bilmeyecek. İndiye kadar bizim səfirlər Rusya'ya gizli şekilde agenti yedirdiler. İndi bu açık şekilde öz siyasetini aparacak. Təhsil Nazirliği olanda Rus sektorunun sayını artırdı. 160 bin Azərbaycanlı uşağı Rusiyanın tərəfdarlarına çevirdi. Bunun başka analogu yoxdur. Bu da ancaq ora müəyyən bir proteksiya nəticəsində gəlib. O adam diplomat deyil, xarici siyasətdə sıfır bir adamdır. Siyasi ağlı, şuuru yoxdur. Biz onun nazir kimi çıxışını görməmişik. Amma yenə də özləri bilərlər. Ancaq bu təyinat göstərdi ki, Azərbaycanda Dağlıq Qarabağ almaqla bağlı heç bir irəliləyişə ümid etmək olmaz. Yəni status quo-nu saxlamaq, münaqişəni Rusiyanın nəzarəti altında saxlamaq üçün atılan addımdır. Sadəcə Məmmədyarov ifşa olunmuşdu. Onun casusluğunu hamı bilirdi. Kifayət qədər ictimaiyyət onu ittiham edirdi ki, Məmmədyarov Rusiyanın agentidir. Söylər, lənətlilər. Hökumət sadəcə olaraq o təzyiqlərin qabağında dayana bilmədi. Yəni açıq-açığına bir agenti orada saxlamaq o deməkdir ki, mən də buna razılıq vermişəm. İndi isə Rusiyanın maraqlarını ifadə edən adamı Xarici İşlər Naziri qoyublar. Son vaxtlar xalq arasında belə bir fikir gəzir ki, biz Qarabağ məsələsini hərbi yolla həll etsək, xarici dövlətlər bizə qarşı çıxa, müəyyən təzyiqlər ola bilər. Amma Tovuz hadisələri göstərdi ki, Rusiya istisna olmaqla heç bir dövlət Azərbaycana qarşı çıxmadı. Bu məsələ ilə bağlı Sərdar Cəlaloğlu qeyd elədi ki, Rusiya sadəcə olaraq bilir ki, bizimkilər məcbur olub o döyüşlərə başlayıblar. Yoxsa xoşluqla qalsa bizimkilər heç ermənilərin hücumuna cavab verməz. Rusiya görsə ki, Azərbaycan öz torpaqlarını azad etmək istəyir, nə deyəcək? Beynəlxalq hüquq var, MDB-nin əsasnaməsi var, ATƏT-in əsasnaməsi var. Nəhayət, Azərbaycanın strateji müttəfiqi var, Türkiyə. Dünyanın bir çox ölkələr Rusiyanın ağzına şillə ilə vurub, otuzdurub yerində. Azərbaycanda da eyni ilə Türkiyə otuzduracaq yerində. Türk Birliyinin üzvü 8 Türk dövlətinin daxil olduğu ittifaq yaratmışıq. Macaristanla bir yerdə. İslam Konferansı Təşkilatının üzvüyü. İslam ölkələri arxamızdadır. Sən bacarıqlı bir siyasət apar. Məsələn, Pakistan deyir ki, Azərbaycan bizə müraciət eləməsə belə, biz bu müharibəyə girəcəyik. Yəni, bizim rəhbərlərimiz başa düşməlidir ki, yeni qlobal dünya siyasətinin əsas motivləri nədir? Bilsələr, başqa addım atarlar. Yoxsa sən Rusiyaya yalvar, Rusiyanın quyruğunda get. İslam ölkələrin maraqları var, Türkiyənin maraqları var.